dəbə məmuniyyətlə studiyamızın qonağını təqdim etmək istəyirəm. Dəyərli millət vəkilliyimiz Cavanşir Feyziyə bizimlə birlikdədir. Cavanşir, məhəbbətli axşamınız xeyir olsun. Hoş gördük sizi. Azərbaycan və Çin liderləri arasında telefon danışığı oldu. Avropa İttifaqından da bizə zəng gəldi. Və bütün bu zənglər Azərbaycanın bu gün Azərbaycan hər zaman etibarlı bir tərəfdaş olub, amma artıq həm iki qlobal güc mərkəzi arasında danışıqlar gedir və Azərbaycanın regiondakı liderliyini birbaşa işarət edən bir məqamdır və qlobal siyasətdə bizim əhəmiyyətimizi təzahür edir. Bu kimalar yağın ki razısınız? Şübhəsiz. Bəli həm Çin Xalq Respublikası sədrinə həm Avropa Ticarət Şurası prezidentinə şey, şəxsi rəhbərlərinə zəng vurması, ə, ə, telefon açması ə, əlbəttə Azərbaycanın dünyanın 2 qlobal gücü üçün çox böyük əhəmiyyətli geostrateji əhəmiyyətə malik olduğunu göstərir. Və digər tərəfdən belə bir açıqlama var ki, Çin ə, Azərbaycandan ə, bəzi məhsulları İtqal lider. İtqal lider. Adətən biz Çin adı gələndə görmüşük ki, Çin daima Bəl. satışla məşğuldur və bunu çox böyük bir belədimdə müəssəsir şəkildə təşkil edir. Amma bu dəfə Azərbaycan nə kimi mallar, nədir, Çini bu addımı atmğa vədar edir? Bəli, doğrudan da son e, bir neçə on illikdə dünyanın bütün ölkələrinə o cümlədən Azərbaycana ixrac olunan məhsulların sayı kifayət qədər artıb və bu Çinin həddindən artıq sənayeləşməsi ilə ve bu hem həm də dünyada iqtisadi tənəzzülün başladığı bir dövrə təsadüf etmişdi. Ona görə Çin malları gedib hətta okeanın o biri tərəfi Amerikaya qədər çatmışdı. Və bu gün vəziyyət bir qədər dəyişib. Əlbəttə Çin iqtisadiyyatını inkişaf etməyə davam edir. Çin sənayiləşməsi güclənməkdə davam edir. Lakin bununla belə son 10 illik ərzində Azərbaycanda da sənayiləşmə prosesi artıq fürsət almaqdadır və ölkənin müxtəlif bölgələrində xüsusilə Sumqayıtda sənaye parklarının yaradılması ə, yeni texnologiyalara əsaslanan ə, yüksək texnologiy texnologiyalı məhsulların istehsalına hesablanıb və ona göre Azerbaycan'da istehsal olunan bir sıra məhsullar dünyanın bütün ölkələrinin o cümlədən Çin'e de ixrac olunur. hansı məhsullardan söhbət getdiyini bilirik. E, birincisi elə hesab edirəm ki, bu, neft məhsulları bazasında yaradılan <laughs> polimer e, materialları <laughs> və sair bu kimi e, məhsullar dünyanın bütün ölkələrinə e, Azərbaycandan ixrac olunur. Doğru. Ölkə e, başçısının ünvanına e, təbrik məktubları gəlməkdə davam edir. Təbii ki, kimçənin də adını çəkə bilərik. Bu gün e, o da məktub göndərmişdi. Amma e, diqqətinizi çəkən digər məktub da ms Emmanuel Macronun təbrik məktubuydu. Əslində təbrik etməsində elə bir məqam yoxdur, amma məktubun məğzinə nəzər salsaq, diqqətimizi çəkən məqamlar var. Biz dəfələrlə Azərbaycanda hərbi əsirlərin olmadığını vurğuluyuruq və bu Bə belədir. Bizdə olanlar, hər halda sizdə daha yaxşısını bilirsiniz, diversantlar, suverenimizdən polandan sonra terrorçular, mina basdırma keçənlər və s. ailədir, amma yenə də bu məktubda məs hərbi əsirlərin tezliklə alələrinə qoşulması istənilir. Bəli, Makronun məktubunda əslində ziddiyyətli məqamlar var. E, burada 3 Azərbaycanı qənaət etməyən məsələ var. Yəni Mə. də dağlıq Qarabağ ifadəsinin işlədilməsi. Yenə də işlədilir, Bəli, doğru. Bəli, Azərbaycan rəhbərliyi artıq bəyan edib ki, dağlıq Qarabağ adlı inzibati vahid mövcud deyil. Bəli. O, o ocaqdan e, Makronun şəxsən imzaladığı məktubda dağlıq Qarabağ ifadəsinin işlədilməsi yol verilməzdir. Digər tərəfdən sizin də qeyd etdiyiniz kimi hərbi əsirlər məsələsini, dırnaq arası hərbi əsirlər məsələsini qabartmasıdır dəfələrlə həm diplomatik kanallarla, Məh. həm digər e, yollarla e, Azərbaycanda saxlanılan ermənilərin hərbi əsir deyil, sadəcə cinayətkarlar olduğu aydınlaşdırılıb. Bu barədə e, hətta Avropa İnsan Hakları Məhkəməsindən də məlumat verilib və e, Fransanın parlamentə də, dövlət orqanlarına, müvafiq kanallarla məlumat verilib. Buna baxmayaraq Macronun hərbi əsrlər terminin üzərində dayanması əlbəttə yenə də onun qara dizli mövqeyini göstərir. Nəhayət üçüncü mədam ondan ibarətdir ki, Macron Yuya bölgədə sülhü bərpa etmək e, məsələsində Minsk qrupunun həmsədri kimi Fransanın mühüm rol oynaya biləcəyi də e, işarə edir. Amma Minsk qrupunun həmsədri rolunda Fransanın artıq son aylar son yarım il ərzində göstərdiyi e, davranışlar Azərbaycan tərəfindən qəbul edilməz olduğunu bilir və eyni zamanda Azərbaycan belə isə bilir ki, Minsk qrupu ...öz misyasını... E, ...hayata geçirebilmeden... ...işini dayandırıp... ...yani halihazırda Minsk Grubunun ...görebileceği bir iş yoktur. Minsk Grup'unun... E, mandatına dört BM katnamasının hayata kesilmesini tahmin etmek düşürdü. O da bunu edebilmedi ve bunu Azerbaycan özü etti. Buna göre Minsk ve elbette hiss olunur ki Macron Minsk grupunun hemsadirliği statusu adı altında özünün e, regiona ve xüsusilə Azerbaycanlı münasibetlerini normallaştırmaya çalışır. Ama ama bir elde iki garpız tutmak e, e, Bəli, ama bütün bunlardan değil. sonra Azerbaycan dövləti Fransa ile her hansı bir e, belə mübahisəli məsələlərdə bir işbirliyinə girmək istəyirmi? Albatta yox. Doğru, mövqe konkret edək də olmalıdı, amma bu məktubda diqqət çəkən bir məqam da vardı. Cavanşir müəllim UNESCO ilə bağlı e, Makronun qeyd etdikləri ki, e, UNESCO-nun təklif etdiyi missiyanın həyata keçməsi və təşkilinin asanlaşdırılması e, nəyə işarə edir? Çətin olacaq nə var ki? Hansı qapılar bağlıdır ki, həmin qapıların açılması üçün bu cümləni orada işlədir o. UNESCO-nun missiyası ilə bağlı məsələ, ümumətlə, yəni hələ heç nə həll etmir, çünki birincisi 30 il ərzində Azərbaycan tərəfindən bəlkə 30 dəfə UNESCO-ya rəsmi müraciət edilib, işğal altında olan ərazilərdə maddi mədəni irsimizin dağıldılması barədə, amma UNESCO heç bir zaman həmlərəziyə heç bir misiya göndərməyib. Və indi E, i̇ster Ermenistan'ın ister onun himayedarı kimi Fransa'nın UNESCO misyasının e, Azad olunmuş arazilere gönderilmesini Talep etmesi Azerbaycan'ın mövqeyini daha da katılaştırır ve e, Azerbaycan Böyle bir ihtiyaç görmüş çünkü 70 məsciddən 67-si tamamilə dağıdılıbsa Məl. və dünyada heç bir dövlət başçısı, heç bir beynəlxalq təşkilat və o cümlədən UNESCO bunu heç zaman dilə gətirməyibsə. Məl. İndi ermənlərin yalan saxta məlumatlarına oldu. əsasən UNESCO-nun Azərbaycanə gəlməsinə kimin marağı var? Azərbaycanın belə bir marağı yoxdur doğru. Azərbaycan marağı yoxdur, amma görünən budur ki, Ermənistanın çox bir çox məqamlarda marağı var. Gəlin Paşinyanla Macron görüşünə qayıdaq və Mirzə Fətəli Axundovnu <laughs> Paris-i partlatmaq Derviş məsələsinə gələk. Derviş Parisə orada deyir ki, onun Frangistanda nə ölümü vardı ki, ölkədə ə, təxminən 17 gün sonra seçki keçiriləcək. Düzdür, ə, insanda fərqli bir rahatlıq var hər halda bu o səfərlə də birbaşa bağlıdır, amma bu səfər ərzində oturub da daxildə seçkiyə gedişat olan prosesi izləmək, bəzi təbliğat deməyəkdə, bəzi xüsusi işlərin görülməsi əvəzinə ə, Fransa gerisində də yenə də Brüssel və sairə bu səfərlər nədir buradaki məqsəd? Əslində Paşinyan belə hesab edir ki, bu səfərlər onun seçki qabağı kampaniyasının bir hissəsidir, təkib hissəsidir. Yəni, o seçicilərə göstərmək istəyir ki, Fransa da məni qəbul edirlər. Avropa Birliyi-ndə, məni Avropa İttifaq Şurasının prezidenti qəbul edir və mənimizin problemlərini onlarla həll, həll edə biləcəm. Bəli, yəni bu seçki kampaniyasına daxil olan tədbirlərdən biridir, bir bir sadar. Ha bunun bir qolu kimi də yerinləndirərək ki, bu e, təbliğat təşviqat kampaniyasıdır. Amma əslində onun əlbəttə bu qısa bir məqamda ə də bu şəkildə baş nazir funksiyasını icra edən bir adam kimi Fransa-ya getməsi və xod Brusselə səfər etməsi əslində ölkə daxilində heç nəyi dəyişmiş. Mən də onu deyəcədim çünki ə, əslində Artsaqqın qətarı gedib, status Gorbaqov gör olub və s. bütün bunların fonunda getmək də, nə isə dilənmək də, ummaq da və heç bir maliyyə yardımı almadan hamsa bir ciddi qərarın qəbul edilmədən qeyri-dönməsi hər halda kimsə üçün lazımlı deyildi bu əlbəttə belə bir səfər ümmetlə heç bir ciddi qərarın qəbul olunması və yaxud hər hansı maliyyə yardımının ayrılması nəzərdə tutmur makron da öz növbəsində avropa birliyi də öz növbəsində başa düşürlər ki paşenyana bu görüşlər seçki üçün lazımdır Hı -hı. seçki qabağı e, kampaniya üçün olsun. Yox, bunu başa düşə düşə. Makron e, Cavanşir mən necə düşünürsünüz? Nəyə görə bu mövqeyi sərgiləsin? Hər halda onlar düşünmürlər ki mən yenə də Mirzə Fətəlxundova geri dönəcəm. Onlar düşünmür ki biz Qarağaqda oturub da Parisi partladacağıq. Bizim belə bir fikrimiz <laughs> də yoxdur. Amma yenə də Nikol Paşinyan gedir və tez fürsət tapır. Fransaya deyir ki, Ermənistanın 1 nömrəli dostusunuz. Tamam, götürdük bu hem Kremlin bostanına daşıtmaqdı, amma təkcə bu değildi. Burada həssasə bir uzaq məqsəddən xəbər verən məqam var. Nədir bu uzaq məqsəd? Bülsüz, mən elə düşünmürəm ki, Paşinyan çox uzaq məqsədlərə planlaşdırılmış bir, bir lay has awesome. Başənən çox sadə bu qərar qəbul edib. Sadəcə öz seçicilərinə biraz inan vermək üçün. İnan vermək üçün. Amma bütün bunlar nə Macron, nə Avropa İttifadının digər ölkələri, Frans Ermənistan daxilindəki vəziyyəti kənardan durub sabitləşdirə bilməyəcəklər. Birinci növbədə Ermənistanın da daxilindəki e, sabitliyin təmin olunması lazımdır. Əgər e, Sədar Paşinyan, Sədar digər siyasi liderlər nəyəsə nail olmaq istəyirlərsə və həmişə olduğu kimi xaricdən verilən hər hansı bir mesajlar bunlar yalnız sözdür, şoırdır. Amma həyat e, reallıq bir başqa şeydir. Amma bir e, artıq e, xəyala ünvanlanmış e, qərar da qəbul edilir. Hər halda 2018-ci il xatır ləridə Emmanuel Macron ə, Ermənistana gəlmişdi və orada ilə ən böyük səfərləri etmişdilər. Ə, o rəqslər, o vəsaitə böyük bir səfərlər ki, Ermənistan buna şərait yaratmışdı və Fransanı da buna şərik etmişdi. Amma ə, növbəti qərar alınır ki, payız ayında Macron bir daha Gasan və Paşinyanla növbəti görüşlər və s. Paşinyanın seçiləcəyinə bu qədər əminlik hardan? Ümumiyyətlə sizin proqnozlarınız nədir N-nin 20-si üçün? Mən elə düşünürəm ki, Paşinyan bloku ən çox səs toplayan bloklardan biri olacaq amma hökuməti təkbaşına əlbəttə təşkil edə bilməyəcək çünki kifayət qədər Hı -hı. onun parlamentdə yeri olmayacaq ki, ə, şəriksiz hökumət qura bilsin. Və belə olan halda digər partiyalarla koalisyon hökumət qurulmağı zərurətə yaranır, amma bu ə, idarəçilik metodu hətta yüz illərlə demokratiya təcrübəsi olan Avropa ölkələrində çox böyük daxili gərginlik yaradır. Məsələn, Belçikada biz dəfələrlə şahid olmuşuq ki, bəzən aylarla hətta yarım ildən daha çox hökumət e, mövcud olmur, hökumət formalaşdıra bilmirlər. Məl. Və Ermənistanda belə bir e, sistemin tətbiqi, e, parlament respublikasının və ə, parlament seçkilərinin nəticəsində hökumətin təşkilinin ə, qəbul olunması əlbəttə öncədən əvvəlcədən ağlabatan deyildi amma onlar bu gün də onun fəsadını görürlər və ona görə seçki qabağı təbliğat kampaniyalarında liderlərin hər biri söz verir ki, əgər o seçiləcəksə, hökuməti idarə edəcəksə, hə. prezident respublikasına idarə üsuluna keçəcəklər. E, Hal-hazırda Ermənistandakı qarşıdurma daxili siyasi böhran həddə çatıp ki, hətta seçkilər baş tutmaya da bilər. Əgər seçkilər baş tutarsa, o zaman Paşinyan bloku e, əlbəttə digərlərlə nisbətən e, səs toplayacaq. Amma bu ilk növbədə onunla bağlıdır ki, Ermenistan cəmiyyəti başa düşür ki, digər liderlər hakimiyyətə gəldiyi halda müharibə qaçılmazdı. E, Amma Paşinyan hakimiyyətə gəldiyi halda ən azı müharibə olmaya bilər. Müharibənin davamı olmaya bilər. Və ona görə Paşinyan ə, daha çox inanır ki, o daha çox səs toplayan partiya olacaq. Hər halda, amma ə, bu bir mənalıdır. Yəni görünən kəndə nə bələcəki biz bu günə kimi bir fikirlə böyümüşdük. Ermənistanın ən yaxın dostu Rusiyadır. Ə, təbii ki, bu fikir də hardasa üstündən xətt çəkildi. Bu gün Paşinyan baş qoymaq üçün yastığı Qərbdə axtarır. Digər tərəfdən kommunikasiyayla bağlı ə, biz işləri dondururuq deyə açıqlamalar verildi. Ona görə az öncə dedim ki, bu Rusiyanın bustanına daşatmaqdan da artıq irəli keçir çünki burada ə, imzalar var. Öz ölkənin imzanın arxasından keşin tamam Azərbaycan sənə ə, yerini göstərəcək çünki imzan var, atmısan, arxasında durmalsan, qaça bilmərsən. Amma digər tərəfdən Rusiya kimi bir ölkə və onun prezidentinin də imzası var. Səsçilərin nəticələrinin əslı olmayaraq kimin hakimiyyət təşkil etməsindən əslı olmayaraq. Yaxşı, bu gün necə dayandırılacaq? Necə dayandıra bilərlər o zaman bu işi onlar? Hı -hı. Hansayışa Komikerazlar. Komikeraz üzrə danışıqları dayandırırıq. Yox, danışıqları dayandıra bilərlər. Bu bir təbliğat gedişidir. Bu bu bir gün, 3 gün, bir həftə. Amma sonra yenə davam edəcəklər. Olmaz bundan qaça bilməzlər. Yəni bu bir mənalı olaraq sonacaq deyil. Bu sadəcə çünki... ə, kiçicik bir deyək ki, təzyiq metodudur. Ki, uh -huh. Biz dayandırmaq istəyirik və ya uh -huh. dayandırırıq, amma necə dayandıracaq? Birincisi kommunikasiyalarına sığışır. Birincisi bölgə dövlətləri arasında hamıdan çox elməzlər lazımdır. Uh -huh. Yəni ən Abi, başa Ama bütün abi. dünya için de aynı zamanda. Elece mesela GELP ile ŞERK arasındaki e, Komünikasyonların daha da şahelendirilmesi bakımından Hı -hı. Zengezur dahlizi çok ehemmiyetli rol oynuyor. ve Hem Avrupa İttifakı için hem Çin için. Hı -hı. Bu Dehlizin açılması hayatı e, vaciptir. Hər halda e, dünənki iclasda bu barədə də danışaq və söhbətimizi yekunlaşdıraraq Moskvada üçtərəfli iclas keçirildi və Rüstəm Muradov məsusiyanı təmsil etdi. Bu gün e, İranlana gedəcəyi gözlənilir. Hər halda bu kimi açıqlamalar üçün həm qulaq burulması gərginlikə lazımdır artıq və e, digər hansı e, necə düşünürsünüz hansı sovqat söz sovqatı nəzərdə tuturam və ya xəbərdarlıqlar bütün məsləhətləşmələr əslində gərginliyin aradan qalxmasına kömək edə bilər. Hı -hı. E, çünki baxın sərhəd zolağında ard-arda -arda baş verən e, insidentlər onu göstərir ki, Ermənistanın sərhəd boyunca E Ermənistan hərbiçilərinin atdığı addımlar sadəcə hökumət tərəfindən idarə olunmur. Bu müxtəlif ə, mərkəzlərdən, Ermənistan daxilində müxtəlif mərkəzlərdən idarə oluna bilər. Bu da sessiya qabağı vəziyyətlə bağlıdır. Və ona görə üçüncü bir tərəfin Rusiyanın şahsında qismində üçüncü bir tərəfin bu danışıqlarda iştirak etməsi və sərhədlərin delimitasiya məsələsini asanlaşdırması, Də yəni bu danışıqların gündürləşdirilməsini təmin etmək baxımından olduqca maraqlıdır. Azərbaycan üçün və elə bilərəm kəm də faydalıdır. Təşəkkür edirəm sizə, studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdürdüyünüz üçün, sağalımıza cavablandırdığınız üçün. Təbii ki, müxtəlif gedişatlar gedir. Hər halda ə, az bir zaman qalıb, biz bunu fərqli istiqamətlərdə də görmüş olacağıq. Amma bizim üçün önəmli olan bizim öz mövqeyimizdir, dəyişməz ə, qəti mövqeyimizdir və bu gün Azərbaycanda keçirilən Türkiyə-Azərbaycan Yüce rütbə generallarımızın görüşüdür. Orada qəbul edilən əsas qərarlardır və qalib olmamız dəmir yumruğun da yerində olmasıdır. Çox təşəkkür Çox edirəm Mehdi Aslı Hocağımıza gəldiyiniz üçün ölkənin birinci studiyasındasınız.